Mən bu şeirimi, mən bu şeirimi bir qızın həyatımdan getməyindən yazdım. Eşitdim sevgilim, eşitdim sevgilim, məndən ayrılıb başqa birisi ilə başqa bir diyarlara gedirsən. Get, yolun açıq olsun, get. Onsuzsa bu dünyada mən nəyə qazanmışam ki, səni qazanam. Bu dünyada bircə mənə qalan tənhalıq oldu. Bir də göz yaşlarım oldu. Onu da mənə çox görürsən. Get, get. Peşman olsan, bir daha dönmə geri. Get, get. Bilirəm bir zaman peşman olasın. Bilirəm bir zaman peşman olacaqsan. Mənə qayıdacaqsan. Mən onda səni yox, mənə yaxın olan göz yaşlarımı, bir də tənhalığı sevəcəm. Çünki sən məni atıb gedərkən mənə yaxın olan bir göz yaşlarım, bir də tənhalıq oldu. Peşman olasın, peşman olasın, olsan da dönmə geri, dönmə geri. Mən səni necə də çox sevirdim, necə də çox sevirdim mən səni. Sən də məni sevirdin, ancaq yalançı sevginlə. Mən sənə inanmışdım, ancaq bilməzdim bir zaman məni bu hallara qoyarsan. Mən səni başımın tacı bilmişdim. Sən isə məni ayaqlar altına atıb getdin. Get, peşman olsan, dönmə geri. Peşman olsan, dönmə geri. Məni bu dünyada sən məcbur etdin. Məni bu dünyada sən məcbur etdin şeiri yazmağa. İndi səni görmürəm. Sən də məni görmürsən. Ancaq bilirəm ki, sən hər zaman mənim şeirlərimə qulaq asıb dinləyirsən və peşmansan. Ancaq peşman olduğundan mənə zəng də vura bilmirsən. Çünki utanırsan. Məndən sənə çox xəbərlər gəlib çatır. Elə bildin sənsiz öləcəm? Yox, ölmərəm. Sənsiz də yaxşı yaşayıram. Çünki sən olan zamanlar mən yaxşı yaşayırdım. Ancaq allanırmışam. Səni sevirmişəm. Heyflər olsun. Heyflər olsun. Arada güzgünün qabağında durub özüm-özümə diqqətlə baxıram. Biraz fikirləşib, biraz düşünüb bunu söyləyirəm. Mən insan səni necə də sevib aldanarmışam. Necə? İnsanı tanımaq olmur. Hey, ürəyim doludur. Ürəyim doludur. Gülə bilmirəm. Bu dünyada da qalmaq istəmirəm və qala bilmirəm. Çünki peşmanam indi. Düşünürsən sən yoxsan deyə mən qala bilmirəm. Yox, allandığım üçün qalmaq istəmirəm. Bu dünya məni çox sıxır. Çox. Yalanlarla dolu imiş bu dünya. Sən məni yox, varı, dövləti, bir də bir maşını sevdin. Bir zamanlar o da sənə qalmaz. Peşman olarsan, düşünərsən, onda çox ağlayarsan və məni axtararsan. Onda sənin üçün çox gec olacaq. Çünki mən səni sən gedən gün unutdum. İndi dərdlərimlə baş-başayam. Necə səni sənsizlikdən betər sevə bilərəm. Sən olmayan yerdə, sənsiz necə səni sevə bilərəm? Getməyinlə sevinirdim. Məni aldatdığına da sevinirdim. Mən isə gülürdüm. Ey gülürdüm. Hər günüm içməklə keçirdi. Hər günüm dərd-qəmlə keçirdi. Oturub biraz fikirləşdim. Mən nə üçün fikirləşməliyəm? Mən nə üçün dərd çəkməliyəm? Ondan sonra özümü dəyişdim. Məcbur oldum bu şeirləri yazmağa. Fikirləşdim bəlkə ürəyim biraz boşalar, dərd-qəm çəkmərəm. Ancaq bu şeirlər mənim, lap dəli etdi. Gündüzümü gecə etdi. Heyflər olsun, heyflər olsun, heyflər olsun. Bir vaxtlar sənə bir şeir yazmışdım. Bilirəm o şeirə çox qulaq assan və yadındadır. Hər zaman o şeiri sənin üçün deyərdim. Səni gözləyirəm. Səni gözləyirəm səndən xəbərsiz. Deyirəm bəlkə bir gün dönəsən mənə. Eşqimin bağında açan bir çiçək mənim də bağımda sola bilərmiş. Ömrümü, günümü verdim mən ona. O da məni tək tənha qoya bilərmiş. Bu şeiri mən sənin üçün yazmışdım. Hər zaman ona qulaq asıram. Göz yaşlarımı saxlaya bilmirəm. Çünki səninlə bir yerdə olduğum günlər bir anda olsun yadımdan çıxmır. Arada səninlə gəzdiyim yerləri tək gəzirəm. Səni xatırlayıram. Bilirsən indi necədir? Bizim gəzdiyimiz yerlərdə indi başqaları gəzir. Əl-ələ tutub gəzirlər. Mən isə hər dəfə onlara baxanda biraz yanıb yaxılıram. Mən düşünməzdim sən bizim görüş yerimizi tərk eləyərsən, başqasına verərsən. Necə ürəyim gəldi bunu etməyə? Necə məni tək tənha buraxıb getdin? Söylə necə? Hey! Sənin üçün bu yaxınlarda bir dənə də şeir yazdım. Tənha qadın. Bəlkə də ona da qulaq asmısan. Onu da sənə həsr elədim. Tənha qadın. Tənha qadın. Dərdləri ilə baş-başa qalan tənha qadın. İndi necədir? İndi necədir mənsiz günlərin, ey tənha qadın? Özün özünü heç olmasa arada qınayırsanmı? Var dövləti seçdin, məni seçmədin. Bilirəm mən kasım, mən sənin nəyinə lazımam. Ancaq bunu unutma. Mən kasıb olsam da ölməyən, tükənməyən sevgim var mənim, qürurum var mənim. Həmişə də sevə bilərəm, həmişə. Səhər açılarkən havanın qaralmağını gözləyirəm. Gözləyirəm bəlkə hava qarala mən də yatam. Ancaq hamı yatır. Bir mən yatmıram. Bir mənəm mi dərd qəm çəkən? Bir mən. Sən nə üçün axı mən sevdim? Nə üçün sənə ürəyimi verdim? Nə üçün sənə qəlbimi verdim? Nə üçün məni bu hallara saldın? Nə üçün? Heyflər, Heyflər olsun sana, heyflər. Hər zaman sənin görüşünə tələsirdim. Hər zaman. Hər zaman sənin zəngini gözləyirdim. Sənin zəngin gələrkən sənin görüşünə tələsirdim. Yadındadırmı? Sən gülləri çox sevərdin. Mən hər dəfə sənin görüşünə gələrkən sənə güllər alıb gətirirdim. Sən məndən hər zaman gül gözləyirdin. Bundan sonra sən aldığım gülləri mən səndən gözləyirəm. Düşünürsən görüşmək üçün? Xeyr, çünki mən öldüm. Öldüm. Yaşayan sadəcə arsız cismimdir. Sən aldığım gülləri saxla. Qoyma onu sənin kimi solsun. Çünki o güllər solmaq üçündür. O günləri bir zamanlar mənim məzarımı üstə gətirəcəksən. Bəlkə mən də o dünyada rahat olaram. Çünki bu dünyada mən xoş ömür sürmədim. Dərd-qəm hər zaman məni tapdı. Hər zaman ağladım, gülə bilmədim. Dərdimi heç kəslə bölə bilmədim. Tək sən idin mənə yaxın. Sən də məni yatdın. Sən də məni unuttun. Heyflər olsun. Heyflər olsun. Heyflər olsun. Artıq gücüm də çatmayır şeir yazmağa. Çünki mən ağlayarkən şeir yaza bilmirəm. İstəmirəm mənim bu şeirlərimə hər kəs qulaq asanda mənim kimi ağlasın, mənim kimi dərd-qəm çəksin. Bezmişəm bu dünyadan, bezmişəm. Bir o günü gözləyirəm, bir o günü gözləyirəm. Tək Əzrail gəlsin, alsın mənim canımı. Bəlkə o dünyada rahat olaram. Bəlkə sənsiz qalmaqdan o dünyada tək tənha qalıb rahat olaram. Bir ara bu ölkədən başqa ölkəyə getdim. Dedim bəlkə səni unudaram, səndən uzağam. Elə düşündüm, nə biləydim. Mən səndən uzaq olsam da, ancaq ürəyim ürəyinə yaxındı. Əllərim əlinə yaxındı, gözlərim gözünə yaxındı. Orada da qala bilmədim. Yenə öz ölkəmə qayıtdım. Necə rahat ola bilərəm axı mən? Necə? Səndən uzaq olsam da, hər zaman nəfəsim nəfəsinə yaxındı. Hər zaman. Necə də mənasız imiş bu həyat. Bu dünya belə gəlib, belə də gedər bir gün. Sənə bu dünyada son arzum budur. Son sözüm budur. Bir zaman sən də məni aldatdığın kimi səni də aldadarlar. Sən də peşman olarsan. Onda düşünərsən, zar tənha sənsiz bu dünyada nələr çəkib, necə yaşayıb. O günləri sən də görəcəksən. Özü də mənim gözlərimin qarşısında. Sən peşman olanda mən sənə isə kənardan baxıb elə bu sözü söyləyəcəm. Mənim nə çəkdiyimi sən anladınmı? Mənim nə çəkdiyimi sən anladınmı? Son sözüm budur. Peşman olsan dönmə mənə. Peşman olsan dönmə mənə.